Salam, hörmətli tamaşaçılar. Efirdə Region Xəbərləri studiyada Natəvan Babayevada əvvəlcə əsas xəbər başlıqları ilə tanış olun. Erməni millətçilərinin xalqımıza qarşı törətdiyi 31 mart soyqırımından 104 il ötür Qubada, Şamaxıda və digər şəhərlərdə günahsız insanlara qarşı qırğınların törədildiyi erməni terrorunun bir əsrdən sonra hansı izləri qalır? Alpan kənd qəbristanlığını viran qoyan erməni qəsbkarları maddi mədəni irsimizdən də yan keçməyiblər. 31 mart Azərbaycanlıların soyqırımı günü ilə əlaqədar Alban Udi Xristian icması niyə abidələrini ziyarət edə bilmədi? Əslində səfərimiz bura yox, qarşıdakı dağın ətəyində yerləşən müqəddəs Yelisey manastırına idi. Fərrux yüksəkliyindəki kütləvi məzarlıqlarda tapılan insan qalıqları kimlərə məxsusdur? Həmin ərazidə itkin düşmüş hərbçilərin siyahısı açıqlandı. Şuşa gələn il bütün Türk dünyasının mədəniyyət paytaxtı olacaq. Bugün 31 mart tarixini Azərbaycanlıların soyqırımı günü kimi qeyd etdik. 1918-ci ildə erməni millətçilərinin xalqımıza qarşı törətdikləri soyqırımından 104 il ötür. 1917-ci ilin dekabrından 1918-ci ilin martına dək Daşnak erməni silahlı qüvvələri 197 Azərbaycan kəndini dağıdıb. Əhalinin bir hissəsi öldürülüb, digər hissəsi evlərindən qovulub. Azərbaycanlılara qarşı həyata keçirilən soyqırım siyasəti nəticəsində siyasəti təkcə Bakı şəhəri ilə məhdudlaşmayıb, erməni daşnakları Qubada, Şamaxıda, Lənkəran, Muğam və Qarabağda minlərlə kəndi yandırıb, 10 minlərlə insanı vəhşicəsinə qətlə getiriblər. Sovet hakimiyyəti illərində bu tarix yaddaşlardan silinsə də, müstəqillik dövründə tarixi sənədlər əsasında 1918-ci ildə Azərbaycan xalqının başına gətirilən faciəvi hadisələrlə bağlı çoxsaylı araşdırmalar aparılıb. 1998-ci il martın 26-sında ümumilli lider Heydər Əliyev Azərbaycanlıların soyqırımı haqqında fərman imzalayıb və həmin gündən 31 mart tarixi Azərbaycanlıların soyqırımı günü kimi qeyd olunur. Erməni Daşnak Silahlı Birləşmələrinin 104 il əvvəl törətdiyi qırğınların miqyasına ayrı-ayrı bölgələr üzrə nəzər salaq. Bir neçə ildir ki, kütləvi məzarlığın tapıldığı və həmin məzarlığın yerində muzey kompleksinin yaradıldığı Quba qəzasında 16 min dinç sakin dəhşətli terrorun qurbanı olub. Quba qəzasında kütləvi qırğınlar törədən erməni silahlıları bölgənin bir neçə yaşayış məntəqəsində xüsusi amansızlıq göstərirlər. Onlardan biri də Alpan kəndidir. Kənd qəbristanlığında bugünə dək qalan güllə izləri də erməni vandalizminin nişanələridir. Alpan kənd qəbristanlığını viran qoyan erməni qəsbkarları maddi mədəni irsimizdən də yan keçməyiblər. Gördüyünüz 16-cı əsrə aid bu Subaba türbəsi də elə o zaman ermənilər tərəfindən dağıdılıb. Erməni silahlıları Alpana 1918-ci il may ayında hücum edib və kəndi 3 istiqamətdən mühasirəyə alıblar. Əhalinin çox hissəsi meşələrə qaçıb. Kənddəki bütün evləri talan etdikdən sonra yandıran ermənilər qocaya, qadına, uşağa belə rəhm etməyib qətlə yetiriblər. Nənəm söhbətləyirdi ki, bəli, bizim də ev bu dövrü üçün sayılıb seçilən evlərdən idi və onlar gələndə və cəmaat qorxudan hamısı yaxınlıqdakı məhsələrə çəkildi və biz uzaqdan dostsa onların hərəkətlərini uzaqdan seyr edirdi. Nənəm söyləyirdi ki, gəlib gördük ki, evimizin çox hissəsi yanıb və qiymətli əşyalar da yoxdur. Əlləri günahsız insanların qanına bulaşan erməni vəhşilərinin izlərinə demək olar ki, bütün bölgələrimizdə rast gəlmək mümkündür. Onlar 1918-ci ildə təkcə Quba qəzasında 167-dən artıq kəndi tamamilə dağıdıblar. Qəzanın 16 minindən artıq günahsız sakini isə vəhşicəsinə qətlə yetirilib. 2007-ci ildə Qubada kütləvi məzarlığın aşkarlanması ilə ermənilərin 104 il əvvəl törətdikləri qırğınlar bir daha təsdiqini tapdı. Həm də bir daha aydın oldu ki, Azərbaycanlılarla bərabər Ləzgi, Yahudi, Tat və digər etnik qrupların nümayəndələri də soyqırıma məruz qalıblar. Ümumilikdə bu yerdə 500-ə yaxın insan amansızcasına qətlə yetirilərək bastırılıb. Onlardan 50-dən çoxu uşaq, 100-dən artığı qadın, qalanlar isə əsasən yaşlı kişilər olub. Həmən yerdə soyqırım memorial kompleksi yaradılıb.
Bu bölmədə biz həmin devrə ait silahları görürük, hansı ki qıfıl, süngü, o cümlədən burada zəncir göstərilir. 1918-ci ildə erməni vandalları insanları, günahsız insanları öldürərək quyulara tulladıqları zaman bu zəncirlərdən istifadə etmişdilər. Və burada siz mismarlar görürsünüz, hansı ki həmin məzarlıqdan aşkarlanmış kəllə süngülərinin içində sancılmış mismarlar burada nümayiş olunur. 44 günlük vətən müharibəsində bütün dünya şahid oldu ki, ermənilərdən fərqli olaraq Azərbaycan ordusu mülki insanlarla savaş aparmadı. Müzəffər Ali Başkomandanın rəhbərliyi altında güclü ordumuz əzəli torpaqlarımızdan erməni terrorçularını qovdu və günahsız insanların qanı yerdə qalmadı. Elnur Teymurov, Elçin Qurbanov, Könül Məmmədova, ASTV Xəbər. 1918-ci ildə Daşnaqlar Şamaxı qəzasında isə 86 kənddə kütləvi qırğınlar törədiblər. Qədim Şirvan torpağında qadın, uşaq demədən minlərlə günahsız insanın qətlə getirildiyi hadisələrin xronikası Günel Habil qızının reportajında. Yüzlərlə tarixi abidələrimiz yandırılıb, məhv edilib. Cümə məscidində 1500-1700 nəfər arası insanı diri-diri yandırdılar. Diri-diri yandırdılar. Son hesablamalara görə 18 mindən artıq yerli əhali Azərbaycanlı olduğu üçün ermənilər tərəfindən qırıldı. 1 əsr bundan əvvəl vəziyyət tam fərqli idi. Azərbaycan muxtariyyət uğrunda mübarizə aparır və ayaqda durmağa çalışırdı. Bunun əleyhinə olan qüvvələr isə sadə xalqa qarşı amansız vəhşiliklər və misli görünməyən soyqırım törətdilər. Bu həm də xəyanət idi. Bundan qısa müddət əvvəl qucaq açdığımız, ulularımızın yurdunda sığınacaq verdiyimiz ermənilərin xəyanəti. Bu siyasətin həyata keçirilməsində sözsüz ki, həmin dövrdə Stefan Şamyanın rəhbərliyi altında fəaliyyət göstərən Bakı Xalq Komissarlar Soveti əsas və başlıca rol oynadı. Onun əsas və başlıca məqsədi yerli əhalini burada qırmaq, məhv etmək və erməni dövlətini, Xristiyan dövlətini burada yaratmaq məqsədi güdürdü. Şamaxı sakinlərinin müqaviməti ilə üzləşən vandallar hiləyə əl atırlar. Qriqoryan kilsəsinin keşişi, Baqrat və Rus icmasının din xadimləri yerli müsəlmanlarla görüşüb xaç və incir qarşısında sülhə and içirlər. Əvəzində isə dini ocaqlara sığınan əhaliyə belə aman vermirlər. Şamaxı Cümə məscidindən sonra yuxarı İmamzadə məscidinin yenə eyni səviyyədə orada hardasa 1000 nəfərdən yuxarı insanı yandırdılar. Bu məscidlərdən əlavə ümumilikdə Şamaxıda 14 məscid yerlə yeksan olundu. Erməni vandallarının Şamaxıda yandırdığı dini ocaqlardan yalnız ikisi günümüzə gəlib çatıb. Buranı yandırıblar və həmin o yandırılma nəticəsində Şamaxı İmamzadə məscidinin tavanı çöküb. Təkcə nə bir dənə divarları qalıb. Baxmayıblar ki, bura məsciddir, burada ibadət ocağı olmasına baxmayaraq, onunla ona heç bir məhəl qoymadan insanlar burada qətlə yetirib və böyük bura bir qətli am yaradıblar. Erməni vandalları Şamaxıda 86 kəndə hücum ediblər. Ən böyük soyqırım Əngəxaran kəndində törədilib. Azərbaycan Xalq Cümhuriyyəti cəmi 23 ay fəaliyyət göstərdiyindən erməni quldur dəstələrinin törətdiyi soyqırım aktının araşdırılması tam başa çatdırılmayıb. Amma erməni vandalizminin təfsilatı ilə araşdırılıb dünyaya göstərilməsi və gələcək nəsillərə ötürülməsi vacibdir. Günel Habilqızı, Cavid İsmail, ASTV Xəbər. Stepan Şamyanın başçılığı ilə Bakıda hakimiyyəti ələ keçirən Daşnaq, Bolşevik rejiminin Azərbaycanın türk müsəlman əhalisinə qarşı həyata keçirdiyi kütləvi soyqırımının qarşısını almaq Qafqaz İslam ordusunun öhdəsinə düşdü. Osmanlı və Azərbaycan silahlı qüvvələrindən təşkil edilən bu hərbi struktur xilaskarlıq missiyasını şərəflə yerinə yetirdi. Azərbaycanın dövlət müstəqilliyini qorumaq və Daşnaq Bolşevik rejiminin həyata keçirdiyi kütləvi qırğının qarşısını almaq. Azərbaycan Xalq Cümhuriyyəti bu iki vəzifəni eyni vaxtda həll etmək məcburiyyətində idi. Bu zaman kömək Osmanlı Türkiyəsindən gəldi və Qafqaz İslam ordusu yarandı. Nədən Qafqaz İslam ordusu quruluyor?
O zaman Türkiye'nin Birinci Dünya Savaşı'nda müttefiki olan Almanlar Osmanlı Devleti'nin Kafkaslara ordu göndermesine karşı çıkıyor. Ve bu zorluklara rağmen ve 1917-18 yılında halen diğer cephelerde savaş devam etmesine rağmen Osmanlı Devleti Azerbaycan'ın buradaki Ermeni katliamlarına sessiz kalmayarak Nuri Paşa'yı Kafkas İslam Ordusu'nu kurmak üzere buraya gönderiyor. Azerbaycan'ı sarmış Daşnak Bolşevik belasından xilas etmək üçün 1918-ci ildə iyunun əvvəlində Gəncə şəhərinə çatan Nuri Paşanın komandanlığı ilə Qafqaz İslam Ordusunu Azərbaycan Xalq Cümhuriyyətinin üzvləri eləcə də gəncəllər məhz bu meydanda qarşılayırlar. Bundan sonra isə hökumətin o vaxtki binasında hərbi və siyasi qərarlar verilərək Qafqaz İslam Ordusu hərəkətə keçir. Azərbaycan hökuməti və bütün Azərbaycan xalqı tərəfindən dəstəklənən Qafqaz İslam Ordusunun Türk və Azərbaycan hərbi qüvvələri ilk növbədə Gəncədəki erməniləri tərk silah etdilər. Qafqaz İslam Ordusunun da məhz ilk şəhidləri də 1918-ci ilin iyun ayının 11-i 18 əsgəri Türk əsgəri şəhid edilmişdi. Minbaşı rütbəsində olan həmin dövrdə Cəmil Cahit bəyin komandanlığı altında olan Qafqaz İslam Ordusunun qüvvələri Gəncədə kütləvi qırğınlar törətməyə çalışan, bunu bir məqsəd kimi qarşısına qoyan erməni silahlı qüvvələrini tərk silah etməyi müvəffəqiyyətlə başa çatdırmışlar. Bundan sonra Qafqaz İslam Ordusu Qara Məryəm, Kürdəmir, Şamaxı, Binəqədi döyüşlərində misilsiz şücaət göstərdi, Bolşevik Daşnak qüvvələrinə ağır zərbə endirdi. Onları bütün cəbhə boyu geri çəkilməyə məcbur etdi. Xilaskarlıq missiyası 1918-ci il sentyabrın 15-də Bakının azad edilməsi ilə başa çatdı. Mənfur Daşnak Şamyanın rəhbərliyi altında güclü Bolşevik Daşnak qüvvələri təşkilatlanmışdılar. Silahlı bu birləşmə Azərbaycan xalqına qarşı hansı ki 1918-ci ilin martın 30-u, 31-i və 1-i aprel günlərində Bakıda, daha sonra aprel ayında Şamaxı qəzasında, Quba qəzasındakı o böyük kütləvi soyqırımları ki, həyata keçirmişdilər. Təbii ki, bütün bundan qarşısını məhz Qafqaz İslam Ordusu almış oldu. Beləliklə, Qafqaz İslam Ordusu həm Azərbaycanın müstəqilliyinin möhkəmlənməsində, həm ərazi bütövlüyünün qorunmasında, həm də soyqırımının qarşısının alınmasında mühüm rol oynadı. Eyni zamanda Azərbaycan və Türkiyə dostluğunun parlaq təcəssümünə çevrildi. Bu qardaşlıq 2020-ci ildə Qarabağın işğaldan azad edilməsində də özünü göstərdi. Xaliq Qurbanlı, Fuad Quliyev, Samir Oruc, AzTV Xəbər. Artıq bir neçə ildir bu tarixdə baş verən kütləvi qırğınlar nəticəsində həlak olan 10 minlərlə Azərbaycanlının xatirəsini yad etmək üçün insanlar Qubada yaradılan soyqırımı memorial kompleksinə üz tutur. Soyqırım qurbanlarının xatirəsi bütün ölkədə olduğu kimi elə biraz əvvəl Müdafiə Nazirliyindən aldığımız məlumata görə bu günlər zəfərini yaşadığımız qeyd etdiyimiz Fərrux Yüksəliyində də anılıb. Lənkəranda soyqırımı qurbanları ana xatirə kompleksinin qarşısında yad edilib. Abidə önünə gül dəstələri düzülüb, şəhidlərin ruhuna dualar oxunub. Lənkəran Dövlət Dram Teatrında vətən müharibəsindən bəhs edən Haqqın 44 günü tamaşası nümayiş olunub. Qeyd edək ki, 104 il əvvəl erməni daşnakları Lənkəran qəzasında 40-a yaxın yaşayış məntəqəsində evləri yandırıblar. 2000-dən çox dinç sakin qətlə yetirilib. Soyqırımı qurbanlarının xatirəsi Quba soyqırımı memorial kompleksində də anılıb. Memorial kompleksdə 31 mart Azərbaycanlıların soyqırımı gününə həsr edilən foto və kitab sərgisi təşkil olunub. Ziyarətçilər ermənilərin törətdikləri soyqırım haqqında ətraflı məlumatlandırılıblar. Bildirilib ki, Quba soyqırımı məzarlığı 2007-ci il aprelin 1-də ərazidə torpaq işləri görülərkən aşkarlanıb. Aparılan tədqiqatlar nəticəsində məzarlığın 1918-ci ildə ermənilərin yerli əhaliyə qarşı törətdikləri soyqırımı ilə bağlı olduğu müəyyən edilib. Şamaxıda da faciə qurbanları yad edilib. Rayon rəhbərliyinin, hüquq mühafizə orqanları kollektivinin, idarə, müəssisə və təşkilat rəhbərlərinin eləcə də rayon ictimaiyyətinin nümayəndələrinin iştirakı ilə soyqırım abidəsi ziyarət olunub. Mədəniyyət mərkəzində məktəblilərin əl işlərindən ibarət rəsm sərgisi nümayiş etdirilib. Daha sonra şagirdlərin hazırladığı soyqırıma həsr olunan əbədi bədii kompozisiya nümayiş olunub. 1918-ci ildə erməni daşnaklarının törətdiyi soyqırma aktı qurbanlarının xatirəsi Şirvan şəhərində də yad edilib. Şəhidlər xiyabanı ziyarət olunub. Daha sonra keçirilən tədbirdə 104 il əvvəl baş verənlərlə bağlı çıxışlar edilib. O da vurğulanıb ki, ermənilər o zaman bu əraziləri Kürd çayı vasitəsilə gəlib, indiki Salyan Neftçala Hacıqabul eləcə də Şirvan ərazisində qırğınlar törədiblər.
Soyqırımı günü ilə əlaqədar Zaqatalada da anım mərasimi keçirilib, azərbaycanlıların soyqırımı xatirə kompleksi ziyarət edilib, natiqlər soyqırımı ilə bağlı həqiqətlərin beynəlxalq aləmə çatdırılması istiqamətində Prezident İlham Əliyev və Heydər Əliyev fondu tərəfindən həyata keçirilən tədbirləri yüksək qiymətləndiriblər. Alban Udi Xristiyan icmasının nümayəndələri isə Tərtər rayonunun Suqovşan qəsəbəsi və Talış kəndindəki Alban məbədlərində 31 mart soyqırımı qurbanlarının xatirəsini anıldılar. Amma təəssüf ki, bütün abidələri ziyarət etmək mümkün olmayıb. Təfərrüatları əməkdaşımız Elnur Tofiqin reportajında. Alban Udi Xristiyan dini icmasının nümayəndələri əvvəlcə Talış kəndində oldular. Burada 5-ci əsrə aid Alban məbədini ziyarət edən icma nümayəndələri soyqırımı qurbanlarının xatirəsini andılar. Qeyd edək ki, ermənilər işğal dönəmində bu məbədi öz adlarına çıxarmaq üçün saxtalaşma aparıblar. Bax, bu gördüyünüz xaçkar məhz Alban mədəni irsinə məxsus xaçkarlardır, amma bununla paralel olaraq ermənilər burada yeni xaçkarlar da yaradıblar. Elə ilk görünüşdən sonradan müdaxilə açıq-aşkar görünür. Yəni burada da məqsəd məhz Alban irsinə aid olan məbədlərin məqsədli şəkildə erməniləşdirilməsi olub. Görürsünüz, bu elementlər heç bir kiliselərə, heç bir konfesiyalara aid olan xaçkar deyil. Bu yalnız Qafqaz Albanisinin kiliselere aid olan. Görürsünüz mü? Bu Davidin ulduzu. Bu qədimliyle onlara, Yahudilere aid olan elementlerden demek bizim Qafqaz Albaniyasının xaçkalarda əksəriyyət özünü göstərir. Dini icma nümayəndələri sonra Suqovşan qəsəbəsindəki Alban məbədini də ziyarət etdilər. Səfər dini qurumlarla iş üzrə Dövlət Komitəsi tərəfindən təşkil olunmuşdu. Əslində səfərimiz bura yox, qarşıdakı dağın ətəyində yerləşən müqəddəs Yelisey manastırına idi. Amma Yelisey manastırına gedə bilmədik. Çünki tarixi abidələrimizi işğal dönəmində özününküləşdirən və dağdan ermənilər manastırın ətrafını da minalayıblar. Qonaqlar soyqırımı qurbanlarının xatirəsini yad etməklə yanaşı 44 günlük vətən müharibəsində canını fəda edən şəhidlərimizin də ruhuna dualar oxudular. Eləcə də şam yandırıb dini rituallar icra etdilər. Allahdan dilədi ki, bir daha Azərbaycan torpağında müharibə olmasın. O şəhidlərin analarını biz səbir diləyirik, onların qarşısında baş əyirik. Bu faciəni biz hər bir insan bugünkü gündə o hiss edir. Və heç vaxt istəmir ki, bu əbədi onları deməli, yaddan çıxartmaz. Və buna görə də bugün bu icma, bizim icma buradadır. Bütün şəhidlərimizin ruhuna ehtiramla Elnur Tofiq, Ədiqə Mustafayeva, Elmin İsfəndiyarov, ASTV Xəbər. İllər, əsrlər keçsə də Ermənistanın terrorçu siması dəyişmir. Bunu torpaqlarımız işğalçılardan təmizlənəndən sonra Xocavəndin Edilli kəndində, eləcə də bugünlər azad edilən Xocalının Fərrux yüksəliyində tapılan insan qalıqları da sübut edir. İnsan qalıqlarının aşkarlanmasından sonra əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası 1-ci Qarabağ müharibəsi zamanı 1992-1993-cü illərdə həmin ərazidə itkin düşmüş hərbçilərin siyasını açıb. İkinci Qarabağ müharibəsində əldə edilmiş böyük zəfərdən sonra Azərbaycan dövləti işğaldan azad edilmiş ərazilərdə birinci Qarabağ müharibəsində itkin düşmüş vətəndaşlarımıza aid məzar yerlərinin müəyyən edilməsi və ekskumasiyası işlərini davam etdirərək erməni vəhşiliyinin miqyasını bütün dünyaya çatdırır. Bu istiqamətdə aparılmış növbəti tədbirlər zamanı martın 28-də Xocalı rayonundakı Fərrux yüksəliyində bir neçə insana aid naməlum meyit qalıqlar aşkarlanıb. Fərrux yüksəkliyi uğrunda 1-ci Qarabağ müharibəsi zamanı ağır döyüşlərin getdiyi və Ermənistan Silahlı Birləşmələri tərəfindən işğal edildiyi nəzərə alınaraq, tapılan meyit qalıqlarının şəhid olmuş Azərbaycan hərbçilərinə aid olduğu ehtimal edilir. Tapılmış meyit qalıqları ərazidən götürülərək müvafiq ekspertizanın aparılması üçün adiyyatı üzrə təhvil veriləcək. Dövlət Komissiyası həmçinin 1-ci Qarabağ müharibəsində adı çəkilən yüksəkliyi uğrunda döyüşlərdə 62 nəfərin ad, soyad, ata adı, təvəllüd və itkin düşdüyü tarix də daxil olmaqla məlumatları da ictimaiyyətə təqdim edib.
Dövlət komissiyasında toplanmış məlumatlara əsasən Fərux Yüksəliyinin yaxınlığında yerləşən Xocalı rayonu Pirlər kəndində 46 nəfər, Ağdam rayonu Əli Ağalı kəndində 11 nəfər Azərbaycan hərbiçisi itkin düşüb. Fərux Yüksəliyində və ətrafında kütləvi məzar yerlərinin olması ehtimalı nəzərə alınaraq mütəxəssislərdən ibarət heyət tərəfindən ərazidə axtarış və müvafiq ekskumasiya tədbirlərinin aparılması planlaşdırılır. Məsələ ilə bağlı ictimaiyyətə əlavə məlumat veriləcək. Vəfa Ağabalayeva, AzTV Xəbər. İstər ötən əsrdə olsun, istərsə də bu əsrdə şəhidlərimizin hər birini rəhmətlə anırıq, onları unutmuruq. İndi torpaq uğrunda şəhid olmağı arzulayan və bunu qarşısına məqsəd qoyan igidlərimizdən, döyüş yolu həyatı ilə nümunə olan qəhrəmanlarımızdan birini xatırlayacağıq. Ömrünün 21-ci ilində torpaq uğrunda canından keçən Saatlının Fətəli kəndindən Cavanşir Ağayevi. Bizim rayonda, rayonun girişində Şəhidlər Xiyabanı var. Uşaq vaxtı biz ora gedəndə bacıma həmişə zarafata deyirdi ki, bir gün mənim də burada şəklim olacaq. Cavanşir Ağayev arzusuna 21 yaşında çatır. Adını şanlı tariximizə öz qanı ilə əbədi olaraq yazır. Həm də ölümün gözünə dik baxaraq, sanki tələsirmiş də. Könüllü olaraq müraciət eləmişdi, sonradan da çağırış gəldi. Bir çağırış biraz gec gəldi. Yoldaşlarına biraz tez gəlmişdi Cavanşirin çağırış. Evdə həmişə deyirdi ki, mama, bugün mənim üçün xəbər gəlməyib, bəs mən çağırmayıblar. Mamam deyirdi ki, yəqin sənə xəbər gəlməyəcək, yəqin çağırış gəlməyəcək. Ayın 28-i çağırış gəldi, 29-unda da getdi. Ailənin yeganə oğul övladı olan Cavanşir Ağayev Saatlı rayonunun Fətəli kənd kəndində anadan olub. 21 yaşı yenicə tamam olmuşdu müharibə başlayanda. Qismətində vətən müharibəsinin bir ayını döyüşmək var imiş. Döyüş yolu Füzulidən başlayıb Cavanşirin. Mənim bacım oğlu həyatda həqiqətən fəxrə məlum oğlu idi. Fəxr edirdim ki, mən elə bir bacım oğlu var. O igid bir oğlu idi. Allahın dostu, o qədər gözəl oğlu idi ki, o canlara dəyən oğlu idi. Nə hara desiydin, ölümə desiydin də gedərdi. Cavanşir Cəbrayılın, Zəngilanın, Qubadlının işğaldan azad olunması istiqamətində gedən döyüşlərdə də iştirak edib. Son döyüş yeri Qubadlıda atsız yüksəklik uğrunda olub. Oktyabrın 29-unda həmin döyüş zamanı komandiri ilə birgə şəhidlik məqamına yüksəlib. Cavanşir tanıyanlardan hansından sorursunuz? Cavanşiri qüsursuz deyənlər, Cavanşir evsiz övlad idi. Orta məktəbdə oxuyanda müəllimlər də həməşə deyirlər ki, halal olsun, halal olsun Cavanşir. Diplomlar alardı, tərifnamələr alardı. Cavanşirin eyibsiz övlad idi, bir dənə deyirəm de, eyibi o idi ki, ömrü qısaymış. Amma qısa da olsa ömrü şərəfliymiş. Şəhid Cavanşir Ağayevin vətən qarşısındakı xidmətləri yüksək qiymətləndirilib. Dövlət başçısının sərəncamı ilə ölümündən sonra vətən uğrunda cəsur döyüşçü Cəbrayılın Qubadlının azad olunmasına görə medallarına layiq görülüb. Elnur Ələkbərov, Fərid Fəyəzoğlu, Nuray Mustafa, AzTV Xəbər. Şəhidlərimizin qanı hesabına azad edilən Şuşa şəhəri bugün 2023-cü ildə Türk dünyasının mədəniyyət paytaxtı elan olunub. Bununla bağlı Türksoy Daimi Şurasının Bursa şəhərində keçirilən növbədən kənar iclasında qərar qəbul edilib. Qeyd edək ki, Bursa şəhəri bu il Türk dünyası mədəniyyət paytaxtı estafetini Özbəkistanın Xivə şəhərindən alıb. Gələn isə növbə bizim doğma Şuşa şəhərindir. Epidemioloji vəziyyətə nəzər salaq, ötən gün Azərbaycanda daha 56 nəfər koronavirusa yoluxub, 24-ü sağalıb, 1 nəfər vəfat edib, aktiv xəstə sayı 351 nəfərdə son sutkada 4489 test aparılıb. COVID-19 əleyhinə aparılan vaksinasiya ilə bağlı son vəziyyət də açıqlanıb. Ölkəmizdə daha 14612 nəfər vaksinasiyadan keçib, vurulan peyvəndlərin ümumi sayı 13456322-dir. Və sonda hava haqqında məlumatı nəzərinizə çatdıraq. Sabah rayonlarda hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi yerlərdə havanın yağıntılı olacağı proqnozlaşdırılır. Ayrı-ayrı yerlərdə duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturuna gəlincə, bəzi yerlərdə 22 dərəcəyə qədər isti gözlənilir. Minimal temperatur isə dağlı ərazilərdə olacaq, 5 dərəcəyə qədər şaxta proqnozlaşdırılır. Və salam, mənim çatdıracağım xəbərlər bu qədər. Qarşıda isə sizi həmkarım Namiq Əliyevin təqdimatında iqtisadiyyat xəbərləri gözləyir. Diqqətiniz bizdə olsun. Sağ olun, sağ olun.